qabaqda çaman-çaman uşaqlar, qaşanlı, üzanlı, bu nə deməkdir? Kişilərimiz bərbad gündə, qadınlarımız bərbad gündə. Sistem belə vurublar, sistem belə vurublar. Namusluya pis baxırlar. Sən də ayaqlaşırsan, bu namussuzla bağlı. Niyə gülürsən, oğlum? Biz istəyirəm, biz istəmirik. Bu evin gəlmək işlərimizə eylərimizə, anamızı tələb etməyə. Bu hakimiyyətdə, rədd olsun bu hakimiyyətdə. Rədd olsunlar. Biz şeyimizi qaytarın, qeyrətimizi qaytarın. Torpaqlarımızı qaytarın bizə. Rədd olsun. Biz gedəcəyik Qarabağçı. Gör gedirik biz anılar ya gedirik. Görsün qeyrət onlarda da yoxsa bizdə. Haqsızlar yox, haqsızlar yox. Yəni, Azərbaycan səhəni dəyək. Qeyrət, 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 qeyrət. Təxr eləm, ona görə ki, dayandara bir sözümü deyək. Qardaşlar, xayiş edirik, arxa tərəfə çəkilin, işimiz bozulmasın. Arxa tərəfə, hamı arxa tərəfə çəkilsin. Qızıqan, çəkilin, keçin, nələ şeydir? Arxa tərəfə çəkilin, bilək, seçim edək. Dəzirə, əli çıxarsın, çıxarsın, dəzirə, əli, çəkin qabağa. Heç kəs, heç kəsin sözünü eşitmir. Ona görə ki, bax, mən uşaq pulları adından gəlmirəm, pensiyaçıların adından gəlməliyəm. Haqsızlıqlar son qoymalıdır. Ona ancaq öz haqqı ailəsini güdür. Ancaq öz ailəsi qohum bastığına yuxarı mərtəbələrdə işləyirlər, yuxarı vəzifələrdə. Bugün əgər baş nazirin olur ki, mən onu çıxardımlar, nə fərqi var? Yenə baba doğrunu götürüb, böyük olmuşdurlar. Siz canan belə bir haqqını çıxaməli. Uşaq pulu yox Azərbaycanda. Sabah uşaq əsgərdə gedən vaxtda hansı uşaqlar tələb edirsə, o uşaq çatmıyır. Qarabağ davasını istəyir. Hansı dövlətdə var, qardaş, məkələ qəsəbəsi onlara geri boşadılar. Hansı dövlətdə var? Nə gicdən kəbəsi telefonla sifarişlə gələr məkələ boşaldı. Mənə deyək görüm, icra şəbəsi, məkəmə qətləməsi olmadan məkələ boşadı, ixtiyardan yəni yox. Yox, yox. Mən necə ola bilir bu gəl boşaldı, hansı əzəsi o? Çünki mən... Qardaş, bu hansı dövlətdə yaşayır? Məkəmələr nə kədərsiz qarabiz xatlar? Hətta qanunsuz bir şey qanunlaşdırmaya çalışlar. Əmrəkomda zamdır, məkəmələrlə bir şey görür. Hələ bəsdirdə bəsdirdə hansıları məcbur edir, sinayət edirlər. Kimisə aldırasa səkir. Biz özləndə məhkəməsi, məhkəmədir, icra hakimiyyəti, icra hakimiyyətli. Hamısı öz bildiklərini edirlər. Hamısı öz bildiklərini edirlər. Məmurlar hudurur. Uşaqları da 5 metər. Gəlin, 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 gəlin. Hətiş aşağı, çatınlar. Gəlin, gəlin, satan olur işte. Bilmədi, bilmədi yani. Bilmədi, bilmədi. Kesin yok, bağlıdır ki. Çekeyim, fark bunu ver bu milleti. Bu yerine gibi damlıca, tünel yeri yeri. Hara gel. Hara ne gel, gel bize. Ben burada doğulmuş oldum. Bırak bu Azerbaycan'da doğulmuş. Hara gel. Ayakımı koyun, her yeri karışmış. Bizim silahımız yox, deyim elə bizim. Bir qeyrətdən alçaqlar ermənim. Məhməd o səhv olur. Parti məsuliyyətim var. Heç bir parti məsuliyyətim var. Bırak. Ben geliyorum. Təcil yardım lazım. Təcil yardım lazım. Təcil yardım lazım. Orası sağlam orada, orası çox. Sizdən cəsarətli o Yox, Həmraldını qoruya, Bayram Nurunu qoruya. Uşaqlarımıza gözəl tərbiyə verirlər onlar.
Get uzlaşma, gene kişilerimizdə. Ama bilmediyim birazdan ha kişi. Oğul böyle de bilmediyim, kızıl böyle dediyim biz birazdan. Fahşe böyle dediyim biz bu ülkede. 12 yaşında kız tapa bilmediyim biz ülkede. İnanın bir gün bizim kapımız dövülür. Hamımızın kapısı dövülecek. Eşidin hamımızın kapısı dövülecek. Kızlarımız, oğlanlarımız petok, kızlarımız fahşe olacak. Bu hakimiyet bunu isteyip, bunu da eləyir bu dövlətdə. Eləyir, özü de baxın. Türk demez onlarla. Sen bu milletin azadlığını vereceksen, vermesen onu seninle biz alacağız. Bu millet alacak. Sen bu millete sözü demek yolunu düz tutmamsan, bu milletle güçle danışırsan, zorla danışırsan. Ama bu millete senin gücün zorun çatmaz. Bu millet bir akar çaydı da bakacaksın. Sen olasın bu var. Sen bunu başa düşmelisin onun haberi. Sen bilmelisin ki bu millet öz azadlık haykırtısıyla senin kulaklarını evvelce cingilletecek, sonra kör edecek. Azadlık! Azadlık!